Bakı-Quba yolunda ağır yol nəqliyyat hadisəsi qeydə alınıb. Magistralın Sumqayıt ərazisi Hacı Zeynalabdin qəsəbəsindən keçən hissəsində 2 avtomobil toqquşub. Qəza zamanı 2001-ci il təvəllüdlü Ramal Cəmaləddin oğlu Mirzəyev və 2006-cı il təvəllüdlü bacısı Səma Cəmaləddin qızı Mirzəyeva hadisə yerində həyatını itirib. Səma Mirzəyeva Bakı Dövlət Universitetinin Dövlət və İctimai Münasibətlər ixtisası üzrə 3-cü kursda təhsil alıb. Faktla bağlı araşdırma aparılır. Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzi paytaxtın Heydər Əliyev prospektində baş vermiş ağır qəzanın görüntülərini yayıb. Görüntülərdən yük avtomobilinin qaydaları pozmasından ağır nəticələrə səbəb olduğu məlum olub. Sürət, hərəkətə başlama və manevr etmə qaydalarının pozulması nəticəsi qəzadır. Son anda qəzadan yayınmaq isə ya olmur, ya da faydasız olur. Sürücülər bilməlidir ki, yol hərəkəti haqqında qanunun 42-ci maddəsi sürücüdən hərəkətə başlamazdan əvvəl edilən manevrin təhlükəsiz olmasını və hərəkətin digər iştirakçıları üçün maneə yaradılmamasını tələb edir. Sürücülər də yaxşı bilirlər ki, sürətlə nəqliyyat vasitəsini idarə etmək ölüm və xəsarətlə nəticələnə bilər. Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzi sürücülərə bu halları nəzərə almalarını tövsiyə edir. Əks halda nəticələr ağır və qaçılmaz olacaq deyə bildirilib.